Mən 30 ildən çoxdur ki, bu gözəl, günəşli Özbəkistan torpağında yaşayıram və özümü çox xoşbəxt hiss edirəm ki, mən bu torpaqda nə arzularım var, hamısına çatdım. Mənim ömür yoldaşım, həyat yoldaşım Özbək xanımıdır, Məzmunə xanım. 3 dənə qızım var. Böyük qızım Nərgizə xanım Özbək hava yollarında işləyir. İkinci qızım Nuridə xanım Özbək opera və balet teatrının solistidir. Nuridə xanım. Üçüncü qızım Aynurə xanım Nizami Gəncəv adına pedaqoji institutun 3-cü kurs tələbəsidir. Mən bu yaşadığım müddətdə Özbəkistanda yalnız musiqiçiliklə məşğul olmuşam. Qarmon sənətini işlətmişəm. Bu qarmonla Özbəkistanın çox böyük sənətkarlarından Atacan Xudayşükürovla, Artıq Adacanovla, Sultan Paşa Udayeva ilə, Özbəkistanın xalq artisti Nəsibə xanım Abdullayevlərindən çox illər bir yerdə işləyib, xarici dövlətlərdə konsert proqramlarından çıxış eləmişəm. Çox böyük dövlət konsertlərində çıxış eləmişəm. Amma ömrü boyu içimdə bir gizli arzum olubdur. Mən indi Göyçə mahalından adan olmuşam. Bu sazın ana vətəni olan Göyçə mahalından adan olmuşam və uşaq vaxtında mən bu sazı çalıram. Və burada bu sazı həmişə toylarda, konsertlərdə çalırdım və içimdə bir istəyim var idi ki, mən xalq çalğı alətləri orkestrindən bu sazın konsertini eləyim. Yəni bu sazın tarixində heç vaxt olmamış bir hadisədir. Mən bunu Allah'a çox şükür ki, bu Özbəkistanda yaşayıb mən bu arzuma nail oldum. Bu konservatoriyanın nəzdində dosent Şirzad Omarov mənim yaxın dostumdur. Mən ona öz arzularımı dedim ki, bax sazla belə bir konsert eləmək istəyirəm. O mənə çox kömək elədi. İndi bu gün mən bütün arzularıma çatdım ki, mən orkestrinə bu konserti yazdıq. Çox gözəl alındı. İndi bunu Allah qoysa tamaşaçılara ya Azərbaycan tamaşaçılarına, ya Özbəkistandakı tamaşaçılara təqdim eləyəcəyik. Özbəkistan Dövlət Konservatoriyası ilə Azərbaycan Dövlət Konservatoriyasının ortasındakı bağlılığımız və həmkarlığımız juda yaxşı dərəcəyə, yaxşı yolğa qoyulğan. Bir neçə illər ilgəri Azərbaycanlıq Baku Dövlət Konservatoriyasında xalq çalğılarında icraçılıq boyunca tanlovlar ötkəzilingan. Oşə tanlovlarda bizning tələbələrimiz ham barıb qatnaşıb jumladan o'shatda shu tanlovda sovrinli o'rinlarni sohibi bo'lish kelishgan. Men yana bir narsani aytishim kerakki, mana bugungi kundagi ommabop cholg'ulardan bo'lgan va xalqni ichiga qaysidir ma'noda o'rnashib qolgan cholg'ularimizdan soz cholg'usi. Bu soz cholg'usi asosan qadimgi cholg'u bo'lib, Azərbaycanda və türk dövlətlərdə juda ham rivojlangan cholg'u hisoblanadi. Shunga qaramay ham bizning O'zbekistondagi yashab ijod qilayotgan yosh sozanda ijrochimiz Ilhom Abdullayev bugungi kunda O'zbekiston Davlat Konservatoriyasida Sherzod Umarov boshchiligidagi tuzilgan Navruz nomli xalq cholg'ulari orkestri bilan hamkorligi juda samara berib kelmoqda. Bularning ijrosidagi yaqindagi bo'lib o'tilgan konsertlar va tuzilgan dasturlari va ularning hamkorlikdagi berilgan konsertlari ko'pchilik tomoshabinlar tomonidan e'tirof etilib va yaxshi qabul qilinib, munosib ravishda konsert dasturini tayyorlashyapti. Navruz xalq cholg'ulari kamera orkestri turli madaniy markazlar bilan samarali hamkorlik qilib kelmoqda. Shulardan biri Ozarbayjon madaniy markazi. Hozirgi kunda
shu markazda ijod qilib kelayotgan juda ko'p professional O'zbekistondagi professional sozandalar orasida ham mashhur bo'lgan Ilhom aka Abdullayev bilan ijodiy hamkorlikni boshladik. 4 ta asar biz bu sozanda bilan birgalikda tayyorladik. O'zbekiston kompozitorlaridan Ilyos Akbarovni qaydasan yoki bo'lmasa mashhur Botir Zakirov repertuaridan bo'lgan Arab tangosi, shuningdek ozarbayjonlik kompozitorlar Uzair Gajibekovlarning ijodlaridan namunalar olingan. Biz bu ijodni davom ettirmoqchimiz, hamkorligimizni yangi asarlar bilan tomoshabinlarni xushnud qilmoqchimiz. O'zbekiston torpog'ida ko'p millatlar yashayir. Va bu millatlar ham sözünü çok hoşbek, çok viravan hissediyorlar. Beynelmer merkezde her daim konsertler olur. Ve bizim de Azerbaycan diasporunun burada merkezi var. Ben bütün, demek olar ki 30 yıl burada müzikayla meşgul olan bütün devlet tedbirlerinde, bütün bayramların konsertlerinde, Özbek milli bayramlarının konsertlerinde, Azerbaycan milli bayramlarının konsertlerinde, o cümleden başka halkların konsertlerinde ben hemşe çıkış eləmişim. Yaxında Özbekistan'ın xalq çalğı aletleri ansamblından ben Bakı'ya gittik. Orada büyük sergi oldu. O sergide konsert programından çıkış elədik. Ve burada dövlət səviyyəsində olan bütün konsertlere məni dəvət edirlər. Mən orada sazla, qarmonla həmişə çıkış eləyirəm. Mən indi bu ömrümün kop hissəsini bu Özbekistan'da yaşayacağım. Mən Özbekistan benim vətənim bob qalgan. Mən özümü çox bəxtli hiss eləyirəm. Allah'tan arzum odur ki Özbekistan'ın rivaçlansın, her daim asimani taze bolsun. Biz indi kolumuzdan nimek elədi, öz sazımız bilen, öz sözümüz bilen, öz əməllərimiz bilen Özbekistan torpağının, Özbekistan xalqının mədəniyyətinin rivaçlanğanlə her hissəmizi qoşuşuq, her daim təyyarımız. Və burada yaşayan təkcə Azərbaycan xalqı yox, bütün xalqlar özünü xoşbəxt hiss eləyir.